Salam gözəl insanlar, sən əlaçsan yarışına xoş gəlmişsiniz. Biz sizinlə 5-ci sinif üzrə, riyaziyyat qaydaları üzrə yarış edəcəyik. Yarışın şərtlərini bilirsiniz, yenə deyirəm. Kim burada 5 xalı ən birinci toplasa, o bu yarışın qalibidir. Hər düzgün cavab bir xalla qiymətləndirilir. Əgər sual verdiyimiz yarışçı suala doğru cavab verə bilməsə, onda rəqib oyunçu o suala doğru cavab verirsə, o bir xalı qazanmış olur. Suallar növbəli şəkildə veriləcək, yəni eyni anda verilməyəcək. Yarış haqqında ayrı suallarınız var? Adınız zəhmət olmasa? Mən Fərəcizadə Fatimə. Neçənci sinif şagirdisiniz? 5-ci sinif şagirdiyəm. Riyaziyyat dərsindən haqqında nə deyə bilərsiniz? Riyaziyyat dərsini çox sevirəm. Çox sevirəm, həqiqətən çox sevirəm. Adınızı deyin? Ələşbər Məhmədov. Atanızın adı nədir? Rabil. Riyaziyyat dərsi haqqında nə deyə bilərsiniz? Riyaziyyat dərsi mənim üçün çox sevimli dərsdir. Müəlliminiz kimdir? İran müəllim. Yəni mən demək istəyir. Oldu, başlayır yarış. Deməli uşaqlar, indi biz bilmirik ki, ilk kimdən başlamalıyıq. Ona görə püşk atmırıq. Mən sizə bir dənə sual verirəm. O suala kim tez cavab verirsə, mən ilk sualımı o şagirdə verəcəyəm. Yəni o şagird üçün artıq avantaj olur. Sualımı verən kimi kim birinci əlini qaldırsa, o suala cavab verməlidir. Hazırsınız? 6-ya bölmə əlaməti. 6-ya bölünmə. Əgər ədəd 2-yə və 3-ə tam bölünərsə, bu zaman bu ədəd 6-ya da tam bölünür. Aysun, bu suala Fatimə doğru cavab verdiyi üçün oyunda ilk suala cavab vermə şansını qazanmış olur. Başlayırıq suallarımıza. Hazır mısınız? Bəli. Aha. İlk sualımız Fatimə xanımadır. Deməli, sual gəlir. Məhsul çıxılanı tapmaq üçün nə etmək lazımdır? Məhsul çıxılanı tapmaq üçün məlum azalandan fərqi çıxmaq lazımdır. Əla. Bu suala tam cavab vermək üçün özünüzdən bir nümunə yazmalısınız və o nümunəni həll etməlisiniz. Bəli. Məhsul çıxılanın tapılmasına aid. Aha, səsli izahın zəhmət olmasın. Mənim 37 çıxılsın x bərabərdir 12. Mənim bəyaqlar dediyimiz kimi məhcud çıxılanı tapmaq üçün məlum azalandan fərqi çıxmaq lazımdır. X bərabərdir 37 çıxılsın 12. X bərabərdir 25. Əla. Fatimə bu sual doğru cavab verərək ilk bir xalını aldı. Hesab 1-0. Hələ ki Fatimə xeyirlənir. Alışlar. Növbəti sualım Ələkbərədir. Hazırsan? Bəli. Sən danışacaqsan məhcud bölənin tapılmasını. Məhcud bölənin tapmaq üçün mənim bölünənin qismətə bölmək lazımdır. İndi buna aid bir dənə sual yaz. Əgər yaza bilməsə nümunəni, onda bu sual doğru hesab edilmir. Yanlış deyəm, kameraya düşmüşdür. Aysa. Burada x nə qədər məhsul bölənidir? Məhsul bölənini tapmaq üçün məlum bölənənin qismətə bölmək lazımdır. Cavabını da doğru tapdı və Ələklər də ilk bir xalını qazandı. Hesab 1-1. Alqışlar. Növbəti sualım Fatimiyyədir. Natural ədədlərin yuvarlaqlaşdırılması haqqında danış. Natural ədədləri yuvarlaqlaşdırmaq üçün aşağıdakı qaydaları bilmək lazımdır. 1. Tələb olunan mərtəbə vahidinin altından xətt çəkilərək qeyd edilir. 2. Qeyd olunmuş ədəddən sonra 0, 1, 2, 3, 4 rəqəmlərindən biri gələrsə, onda qeyd olunmuş ədəd olduğu kimi qalır və sonra gələn rəqəmlər 0-a çevrilir. Qeyd olunmuş ədəddən sonra 5, 6, 7, 8, 9 rəqəmlərindən biri gələrsə, onda qeyd olunmuş ədəd bir vahid artır və sonra gələn rəqəmlər 0-a çevrilir. Qüsurdur. Çox gözəl izah elədi. İndi bir dənə nümunə verək. Zəhmət olmasa öyrənsinlər. Sizi yurdadır. Çox gözəl izah verdi. Belə izah yox idi. Bir dənə marşaya qapaqmasarız. Bir dənə
çalışma verim. 3, 6, 7, 8, 9, 2, 1, 5. Bunu milyonluqlara qədər yuvarlaşdır. İndi mən birinci milyon tapmalıyıq. Təklik, onluq, yüzlük, minlik, 10 minlik, 200 minlik, milyon. Milyon mənim 8-ə düşdü. 8-in qabağında mənim 9 var. Biz demişdik ki, qeyd olmuş ədəddən sonra 5, 6, 7, 8, 9 rəqəmlərindən biri gələrsə, onda qeyd olmuş ədəd bir vahid artır və sonra gələn rəqəmlər 0-a çevrilir. Çox gözəl. Çox gözəl. Əla, Fatimə bu suala doğru cavab verərək növbəti ikinci xalını alır. Hesab 2, 1. Fatimə irəlidədir. Alqışda. İndi növbəti sualımız Ələhbərət. Hazırsan? Bəli. Deməli, sualımız gəlir. 9-a bölünmə əlaməti. 9-a bölünmə. Ədədin rəqəmlərin cəmi 9-a tam bölünərsə, onda həmin ədəd 9-a, həm də 3-ə tam bölünür. Buna aid dəmi nümunə yazmalısın. Yazmasan, sualı səhv çıxarıram. Çıxarmaq olacaq daha doğrusu. 9-a bölünmə aid yazırsan isə, ən az 4 rəqəmə də yazmalısın. Çünki 3 rəqəmi yazmaq rahatdır. Düzdürmü? 4 rəqəmi elə ədəd yazır ki, o 9-a tam bölünən olsun. Yəni, ilkin baxışdan qaydaya sızıb bilək ki, o 9-da tam bölünür. Yox, rəqəmə müxtəlif olsun, belə xoşuma gəlmir. Onun nə var yazmağa? Yox, yenə rəqəmə müxtəlif olsun, qanun eləmir məni. O hamı bilir ki, 9-da tam bölünür da. Eləsin, yaz ki, rəqəmlər bir-birindən fərqlənsin. 4 rəqəmə olsun. Yazanmasan, Fatimə bu sualı cavab verəcək. Fatimə, hər an ehtimal qarşı hazırlaş, ola bilər ki, yaza bilməz. Yox, rəqəmlər yəni müxtəlif deyil. Hamısı bir-birinə fərqlənsin, mən istəyirəm. Ürəyim belə istəyir. Otuz saniyə vaxtım var. Yazdın, yazdın, yazamadın, avtomatik ucuzursan. Xeyr, sıfırlar eynidir yenə. Mən deyirəm ki, rəqəmlər müxtəlif olsun. Vaxtımız gedir, tezələ. Kalkulyatı verir. 18. 18, 18 ha. Nə oldu? 18 müəllim, həm 9-a tam bölünür, həm 3-ə tam bölünür. Deməli? İndi mən. Deməli? Bəli, söv. 3 nöqtə qoymalısan, 2 nöqtə yox. Həyəcanlıdır. Həyəcanlı olduğu üçün doğru qəbul edirəm. Hesab olur. 2, 2. Hallar bərabərdir. Alqışlar. Növbəti sualımız Fatimədir. Fatimə xanım, siz deyin, matur ədədlərin oxunur. Necə oxunur? Natural ədədləri yuvarlaqlaşdırmaq üçün, natural ədədləri oxumaq üçün onları sağdan sola doğru hər birində 3 rəqəm olmaqla qruplaşdıraraq siniflərə ayırırlar. Son sinifdə 1 və ya 2 rəqəm ola bilər. Gözəl. Siniflərin adlarını deyək, zəhmət olmasın. Təkliklər, minliklər, milyonluqlar, milyardlıqlar. Nə gözəl, nə gözəl. Bir dənə lütfən silinsə. Elə bunu adlandırın. Bunu silin. Ayz. Bunu sil. Sür. Bunu adlandır. Ev yox, canınız olsun. Mənim bu təkliklər, minliklər, milyonluqlar, da mənim milyardlıqlar. Ha, nədə oxuyasın ki? 36 milyard 708 milyon 921.567. Nə gözəl, nə gözəl. Fatimə bu suala tam-tamına gözəl şəkildə izah verərək 3-cü xalını aldı. Hesab
3, 2 Fatimə irəlidədir. Alqışlar. Fatimə falan daha çoxdur. Dəhşət alqışlayırlar. Növbəti sualım Ələhbərədir. Hazırsan? Sual gəlir. 4-ə bölünmə əlamətidir. 4-ə bölmə. Verilmiş ədədin son iki rəqəmin əmələ gətirdiyi ədəd 4-ə tam bölünərsə, onda həmin ədəd 4-ə bölünər. 4-ə tam bölünər. Birdə nə var 4-ə tam bölünər? Birdə son 0 və ya 4 ilə bitərsə, onda... Çoxluq səhv. 10 saniyə vaxtım var. Son iki rəqəmlə bitən nədir? Mən anlamıram. Biraz açıqlaya bilərsiniz? Son 0, 2... Nəsə, mən hər şey çəkəşir. Xoş gəldiniz. Əyləşin, auditoriya zəhmət olmasın. Bu da müsbər heyətdir. Uzaq şəhərdən gəliblər. Hə, deyəm mən, eləmi? Mən başlayıb. Yox, tam deməsən qaydanı. Verilmiş ədədin son 2 rəqəmin əmələ gətirdiyi ədəd 4-ə tam bölünür. Son 2 rəqəmin əmələ gətirdiyi ədəd 4-ə tam bölünərsə, onda həmin ədəd 4-ə tam bölünər. Bunu bildik, ikinci biri də var. Bir də nə vaxt 4-ə tam bölünür? Yerdən demək olmaz. Son 0-la bitən ədədlər 4-ə tam bölünür. Neçə dənə 0-ın qarmalı oldu? 1, 2, 0 yoxsa 5-0? 2-0-la bitən ədəd. 2-0 deyəsə 3-0. 3-0 yoxsa 4-0? Yoxsa 2-0? 2-0? Hə. Qəbul edeyim. Səhv olsa Fatimə dura. Qəbul edeyim, düz deyir. İndi 4-ə bölünməyə aid, eşitsən mənim? Hə. 5 rəqəmi ədəd yazarsan, 5 rəqəmi. Rəqəmləri bir-birinə müxtəlif olacaq. Aydın oldu? Hə. Buyur. Əyləşin, xoş gəlmişsiniz. 5 rəqəmi deyil, mən 5 rəqəmi istəyirəm. Tamam. Nə bildin? Üçün indi bunun qiymətlərini toplayırıq. 4-ə bölmə əlamətində qiymətlər toplanılır. 4-ə bölmə əlamətində qiymətlər toplanılır. Qayda nətər idi? Qaydamız nətər idi? Mənim üçün ki, bunun son 0-0-la bitdi deyə 4-ə tam bölünür. Xeyr, xoşuma gəlmədi. De. Mənim bunun sonu 2-0-la qutarmalı idi. 2-0-la qutarmasa 4-ə tam bölünür. Mən 4-ə tam bölünür. Niyə? Dördə bölmə əlamətini necədir? Verilmiş ədədin son 2 rəqəminin əmələ gətirdiyi ədəd 4-ə tam bölünərsə, onda həmin ədəd 4-ə tam bölünür. Dediniz qaydanızı dərk edəmirsiniz. Mən edirsiniz mi? Yəni 4-ə tam bölünür ya yox? O qaydanı bura tətbiq edə bilərsiniz mi? Mən bölsək tətbiq edə bilərsiniz. Bölməsək tətbiq edə bilərik. Belə qaydada başa düşmürsən, nə deyirsən? Başa düşmürsən. Nə deyirsən qaydada? Verilmiş ədədin son 2 rəqəminin əmələ gətirdiyi ədəd. Son 2 rəqəmin nədir bu? Mənim 4-ə tam bölünür, çünki mənim son 2 rəqəmi 40-dır, 40 da 4-ə tam bölünür. Belə demək lazımdır. Amma sən eynirdin, rəqəmləri topluyordun. Mənim biraz başım qarışdı ona görə. Başın qarışmır, olağan zudur. Amma bu xalı kimə verin? Verin. Hesab. Yox, verməyin. Verməyin, yaxşı. Heç izə qəbul edirəm. Hesab necə olur? 3-2 idi də, deyəmi? Bəli. Sən tam-tamına deyəmədin. Mənim köməklə nə dedi uşaqlar? Ona görə də xalı ona vermirəm. Sənin xalı ala bilmədin, öz xalı ala bilmədin. Ya da o da deyə bilmədi. Hesab 3-2 olaraq qalır. Oldu, keç yerinə. Yəni bildinizsə 4-ə niyə tam bölünür? Son 2 rəqəmi 40 nöqtarıb. 44-ə tam bölünür, 10 düşdüyü üçün bu 56440 ədədində 4-ə niyə necə tam bölünəcək? Vurma əməli və onun xassələri.
Vurma mənin ümumi şəkli belədir. Vuruq hasil. Vurma mənin 3 xassəsi var. 1. Yer dəyişmə xassəsi. Vuruqların yeri dəyişdikdə hasil dəyişir. Rəsm olması yazın. Bu axırıncı suallar güclü suallar olur ha. Mən birinci hərflərin köməyi ilə yazaq. Gözəl. B, vurulsun A. Bəli, indi ədədə köməyi yazın. Məlim, bunların yeri dəyişsə də hasil 21 qalacaq. 2. Qruplaşdırma xassəsi. Bir neçə ədədi səmərəli üsulla bir-birinə vurmaq üçün qruplaşdırma xassəsindən istifadə olunur. Bəli, qruplaşdırma xassəsi ona görə istifadə olunur ki, bir neçə ədədi səmərəli şəkildə, rahat şəkildə vura bilək. Düz. 2-2 qruplaşdırırıq, bəli. Doğru. Aysa, indi ədədlərin köməyə yazın. Buyurun. 9 vurulsun 10, vurulsun 20. Marki bir tərəfə sıx. Çoxlu. Aysa, benzi toplasın. Mənim, 10-la 20-ni şey gəldi 200 edir, çünki sonu 0-ladı. Ona görə mən 9-u çöldə saxlayırıq, 10-la 20-ni mövcəyirdi yazdım. 10-la 20-ni vurma daha rahat. Bəli. Bərabərdir, mənim 10-la 20-ni vuranda edir 200, 9-da vurur 200-ə, mənim edir 1800. Paylama xassəsi. Paylama xassəsi ikiyə ayrılır. Toplamaya görə paylama xassəsi, çıxmaya görə paylama xassəsi. İndi mənim... Yalnızdır, deyəm, kamera düşür. Makin uzun olmaz, uz səsimiz. Bərabər. İndi mənim anı hər iki hərfə də vuracaq. Bəli, ədədi mərkəzə vuranda hər ikisindən vurmaq lazımdır. Düz deyir. Üstə gəlmişsin. A vurulsun C. Oldu. Çıxmaya görə də yaz. Bəli. Mənim toplamada da həmin iki kimi hər iki hərfə də vuracaq. Əla. Gözəl. Şəxsən məni qanun elədi. Konkret ərəf istəmişdir. Tabi nümunələri yazdırmadım, çünki burada nümunəsini yaza bilirsə, burada yaza biləcək. Hesab. Neçə olur? 4, 2, Fatimə irəlidədir. Alqışlar. Çox şükür efendim. Ələfər müəllim, necəsiniz? Alqışım. Hesab 4 kit. Siz bu halda, yəni bu suala doğru cavab verə bilməsiniz. Əgər Fatimə doğru cavab verirsə, hesab 5-2 olacaq və Fatimə bu oyunun qalib olacaq. Aydındır, sualınızı hazırsınız. Özünüzü itirməyin, dərinə nəfəs alın 3-4 dəfə. Sualınız gəlir. Siz danışın, məhcul bölünən tapmaq üçün etmə lazımdır. Məhcul bölünən tapmaq üçün məlum bölənin qismi, məhcul bölünəni, məhcul bölünəni tapmaq üçün məlum bölünəni qismətə bölmək lazımdır. Məhcul bölünəni axtarıq elə. Məhcul bölünəni tapmaq üçün etmək lazımdır. Məhcul bölünəni tapmaq üçün qisməti məlum bölənə vurmaq lazımdır. Nümunə yazın. Bərabərdə 17. Çəkiliş deyil, gəlmə olmaz. Ağarcı istəyir, ağarcı verin. Ağarcı verin, çiz yesin. Doğru, oldu. Ələkbər bu suala doğru cavab verərək növbəti xalını aldı. Hesab 4, 3, yenə Fatimə öndədir. Fatimə, bu suala doğru cavab verirsən, sən əlasın oyunun
ilk qalibi olmuş olursan. Hazırsan? Asan sual verirəm, belə çətin sual deyil. Siz deyin, məhsul azalanı tapmaq üçün nə lazımdır? Məhsul azalanı tapmaq üçün fərqin üzərinə məlum çıxılan gəlmək lazımdır. Nümunə yazın zəhmət olmasa. Diqqətli ol. Mən bir, az öncə dediyimiz kimi məhsul azalanı tapmaq üçün fərqin üzərinə məlum çıxılan gəlmək lazımdır. Nice. X bərabərdir 44 üstə gəlsin 72. Düzgün topla. Diqqətli ol, tələsin, həyəcanlanma. Nice. Diqqətli ol dedim. Diqqətli olmamısan. Evet, dayan. Həyəcanlanma. Bəli, həyəcanlanma olmaz. Yəni, həyəcanlı olmanı nəzər alaraq, acı kənara çəkir, zəhmət olmasan. Yəni, burada uşaqlar səhv toplanmışdı, yəni, mən ona görə onu səhv çıxara bilmərəm. Halbuki, gözəl qayda dediyi və nümunəni yazdı, sadəcə hesab olmanı səhv eləmişdi. Özünüz də gördünüz ki, sadəcə dedim, diqqətli ol. Diqqətli ol sözündən, yəni, tutdu ki, səhv yazıqdır. Yəni, Arifə bir işarədə bəsdir. Bəcə Arifdirsə, maşallah. Deməli, hesab 5, 2, Fatimə 5, 3, hesab 5, 3, Fatimə, sən əlaçsan yarışının ilk qalibi olur. Alqışlar. İndi isə medalımız gəlsin. Qalib 13-ə medalımızı təqdim edək. Gəl görək, tez ol görək. Bu gəlir, medalını verirəm. Bu qızıl medalı siz bugün qazandınız. Bir təkrar. Uğurlarınız bol olsun. Təbriklər. Alqışlar. Yarış haqqında nə deyə bilərsiniz? Mikrofonu alıram. Oyunu haqqı ilə qazandı. Oyunu haqqı ilə qazandı. Yəni burada narazılıq yoxdur ki? Xeyr. Yəni müəllimdən narazılıq yoxdur ki? Burada yəni tərəf keçdik kimi belə bir şey olmadı ki? Xeyr. Oldu. Çox sağ olun. İnşallah gələn oyunun qalibçisi olarsınız. Həyatda udmaq da olar, uduzmaq da. Əsas odur ki, nəticə çıxararsınız. Qazanmaq. Oldu. Siz oyun haqqında ne bilərsiniz? Mənim oyun çox əyləncəli idi. Rəqimə də deyirəm, dostluq qazandı. Bəli, gördünüz. Yəni uduzsa belə deyir ki, yəni bir dost olaraq öz nə deyirəm, xarakterini itirmədi. Çox sağ olun. Yarışda iştirak elədiyiniz üçün inşallah növbəti yarışlarda görüşənədək. Hələlik.